Sosial Müdafiə Nazirliyinin 2021-ci ildə, 22-ci ildə 5 illik və yaxud da 3 illik 50 təyin etdiyi şəxsə SMS yazıb telefonuna göndərir ki, vətəndaş filankəs o, filankəs, filankəs olur. Sizin filanınızda sizə forma 8 vurulan və 50 təyin edilən vaxtı sizin sənədlərdə natamamlıq baş verir. Xahiş edirəm, filan tarixdə gəlin Əmək və Sosial Müdafiə Nazirliyinin tabiçiliyində Dövlət Tibbi Sosial Ekipaj Reabilitasiya Agentliyinin deməli, əllərin bərpa mərkəzində, yəni komissiya, sənədlərinizin hər birini götürün, gəlin ora. Vətəndaş sənədlərinin hər birini götürür, gəlir ora və sənədlərinə baxış keçəndən sonra deyirlər ki, üzr hesab edin, biz sizi səfən çağırmışıq, gedin evinizə, narahat olmayın, hər şey qaydasındadır. Vətəndaş gedir, 15 gündən sonra vətəndaşa SMS gəlir ki, sizə filan incə təyin edilmiş 5 illik və yaxud da ki, ömürlük və yaxud da ki, 2 illik, 50 illik dayandırılmışdır. Səbəbi tam sağalmışsınız. Siz təsəvvür edin ki, o çağırılan qazilərin eləsində eləsi var ki, Maşdağada, Respublikanskıda, Semaşqada, Gəncə xəstəxanasında, Elmi Təhqiqat İnstitutlarında müalicədə olan vaxtı olub. Bu deyirəm, yenə deyirəm, dövlət cinayətidir. Bunu hüquq mühafizə orqanları, xüsusilə də hərbi, hərbi prokuror, baş prokuror araşdırmalıdır. Adiyyatlı şəxsləri məsudə cəlb eləməlidir. Bunun qarşısı alınmaz bir vəziyyətə gəlib çıxıb. Bu günləri zaten bizim demək olar ki, vətənlərimiz 80 manat məvacibə layiq görürlər. Mən inciməsin dövlət qurumlarımız, mən dilənci payı deyərdim. Çünki bizim döyüşçülərimizin heç bir yarasını sağaltmayan bir məvacibdir. Nə kommunal ödəmək olmur, nə nəqliyyatı ödəmək olmur, nə hər hansısa bir onun vasitəsilə bir evə əşya almaq olmur və yaxud da ki, bir sigaret pulu eləmir. Çox təəssür olsun ki, bu günləri Naxçıvanla daxil olmaqla 300-ə yaxın müharibə ömrü istimai birliklər var. Bunların böyük bir əksəriyyəti şəhid ailəsi, qazilər, vətənlər üzərindən alver qurublar. İstimai birliyi alver primitinə çeviriblər. Və tonmaz tonmaz çıxıb danışırlar ki, bu günləri vətənlərimizə, qazilərimizə yüksək məvazi verilir. 80 manat. Utanmırlar. Hələ bunu dilə gətirirlər ki, 80 manat yüksək məvazibdir. Bax, ar olsun o insanlara. Çox təəssür olsun ki, mən açıq deyirəm, şəhid ailəsi olduğu üçün, qazi olduğu üçün, döyüşçü olduğu üçün aliyyəti istər yerli icra qurumlarında, istər mərkəzi icra qurumlarında sövdələşmi ilə işə götürülən şəxslər oldular. Onların bəziləri, yaşları da olurlar, bəziləri o dövlət qurumuna müraciət edir, şəhid ailəsinin, qazisinin qabağına çıxıb onlara problem yaradırlar, onları avladırlar, onları yola verirlər. Hətta bizdə fakt var ki, mən bu faktı lazım olan quruma təqdim bilərəm. Amma o adamlara cinayət məsulunu cəlb edəcəklər yoxsa yox. Ona gələn qaziyə əl qaldırdılar, vurublar orada. Dövlət qurumunun içində, hansı ki orada kamera deməli, altında xidmət edən yerdə qaziyə əl qaldırdılar. Qazini qoluna tutub atıblar bayraq, şəhid ailəsini avladıblar, şəhid ailəsini şər atıblar ki, təxribatçıdır, dövlətin əleyhinə danışır, müxalifətçidir, nədir onun üçün bu radikalçıdır, ölkəni istəmir, dövləti, xalqı, milləti istəmir. Yəni bu sahədə də insanlar var. Müəyyən məsələlər də var. Məsələn, tutalım ki, dövlət yox, qeyri-dövlət özəl şirkətlərdə. Zavodlarda işə götürürlər, vergi ödəyicisi qoyurlar, o zavoda müraciət edir, işə götürürlər, şəhid ailəsinin qazinin qabağına çıxırlar. Və yaxud da ki, o zavodda işləyən şəhid ailəsinin qazini səhər haqqı tələb edəndə çıxır onun önünə ki, zavodun müdürü bizə müharibə zamanı məsələn 200 min yardım eləmişdi. Neyin 200 min yardım eləmişdi? 300 min bu qazimizin sağlamını qaytara bilərmi? Bu qazimizin sağlamını qaytara bilərmi? Bu qazimizin sağlamını qaytara bilərmi? Bu qardaşımızın sağlamını qaytara bilərmi? Mənim sağlamımı qaytara bilərmi? Heç kimin haqqı yoxdur bu günlər deyə ki, siz gedib döyüşmüşsünüz, vətən uğrunda döyüşmüşsünüz. O zaman vətən uğrunda döyüşürdük ki, məmurun bağları da çin-çinə döyüşürdük. Yaylanında arxamızda məmur bağları görərdik. Çin-çinə döyüşəndə sağımızda, solumuzda məmur bağlı olur. Xeyr, bu müharibəni başladan kasıb evlatlar oldu. Şəhid olan da kasıb evlatlar oldu, qazi olan da olan, döyüşən də kasıb evlatlar oldu. Bir dənə məmur bağlısı göstərə bilməzlər. Tovuzun 102 kəndi var. 102 kəndi bir dənə kəndin bələdiyyə sədrinin oğlu gedib döyüşmədi. Söhbət döyüşməkdən gedirik, arxa təminatda olan oldu. Döyüşdən söhbət gedir. Bunu mən tam səmiyyətimlə deyirəm. Yalandan filan kəsin oğlu getdi, döyüşdü. Yalandan arxa cəbhədə gedib, getdilər, günləri keçirdilər, müharibə qutunu üzə çıxdılar, dedilər ki, biz də döyüşdə olmuşuq. Yaxşı döyüşdə olmuşsan, bir dənə sən məmurun balasının şəhidi yoxdur. Bir dənə
qasisi yoxdur, bir dənə yaralısı yoxdur. Ona görə deyirəm ki, heç kimin o söz deməyə ixtiyarı yoxdur.